Veyahut da bir muğamdan giriş etməyə və sonu bir muğamın hər hansı bir bölməsi ilə bitirmək. Aşıq Məmmədağada da bu xüsusi alınırdı. Sizin də səsinizi eşidək, bəli, buyurun. İlk öncə salamlayırıq həm də sizi. Könüllər oxşayan könül dünyamızın efirindən mən çox saylı, yəni çox gəzən, çox bilər bizi elin xalqın arasında. Bu az cavan ömrü ilə könül dünyamız çoxlu pərəstişkarlar qazanıb. Yəni biz ellərdən olan xalqın minnətdarlığını bildiririk. Qaldı ki, professor Məhərrəm Qasımov demişkən, ən iri miqyaslı aşıq mühitlərindən biri çalğı üslubuna görə, ifa tərzinə görə seçilən aşıq mühitlərindən ən iri miqyaslısı Şirvan aşıq mühitidir. Aşıq Məmmədağa da Şamaxı ey mənim sevimli yurdum, mən sənin qoynunda xanıman qurdum deyən, şeirdə şahlıq eləyən, poeziyada xanıman quran Əfsələddin Xəqaninin vətənində gözəlliyə, gözələ könlünü bağlayanda Füzuli heyrət dedi. Millətinin halına güləndə, ağlayanda sabirim qeyrət dedi. Heyrət ilə qeyrəti yoğurdular, yapdılar. Bu ölümlü dünyada bir ölməzliyi tapdılar. Hər biri bu həyatda həyat qədər qalası. Azərbaycan şeirinin biri heyrət qalası, biri qeyrət qalası. Azərbaycan şeirinin qeyrət qalası Mirzə Ələkbər Sabirin vətənində. Həq mənəm, həq məndədir, həq qeylərəm deyən, haqqa tapınan İmadəddin Nəsiminin vətənində. Möftü cismanı ilə sanma mənim ölməyimi, seyyidə ölmərəm aləmdə səsim var mənim, həmişə ədəbiyyatımızda, tarixlərdə səsi olan Seyid Əzim Şirvanının vətənində. Şirvan aşıq mühitinin mənəvi babası sayılan, bada getdi əziyyətin, faydası yox nəsiyyətin, Bilalı bu məhəbbətin közü yandırdı, yandırdı deyən Mirzə Bilalın vətənində. Nadir bu dövransa başqadır, tamam, sözün keçmir deyən, ey aciz adam, çalış ki, başa sal sözlə beş avam, deyilmə zamandan yan vurdu getdi. Zamanda öz dövründə sevilib seçilən Nadir Məzəngəlinin vətənində. Məmməd ağa başla dastan, üzümüzə gülən yazdan, sinən bu sədəfli sazdan, qəlbin eldən ayrılmasın deyən Şirvanın bülbülü, qoşa qanat kimi hər iki sənəti, həm aşıq sənətin, həm klassik muğamlarımızı dəstgah şəkilində bütün incəliklərinə qədər çatdıran şeyxlər, ozanlar, dədələr, pirlər, şairlər, aşıqlar, alilər torpağında Məmmədağa Babayev dağlar qoynunda, cənnət-i rizvan bir diyarda, Şirvan aşıq mühitinin konservatoriyası sayılan Cəhirli kəndində dünyaya göz açıb. 1933-cü ildən gedib. O kənd özü, mən çox arzusunu dedim ki, Respublikanın əməkdar mədəniyyətçisi Rasim Ələskərov həmişə mənə deyirdi ki, aşıq ağamlar, kaş Məmmədağanın doğulduğu kəndə bir dəfə düşərdin. O kənddə, yəni konservatoriya deyəndə gələk sadalamalıyıq da kimlər olub orada. Orada aşıq Fərəc olub, aşıq Sərxan olub, aşıq Qafar olub. Məmmədağa Babayevin ustadı, mən Abbasam zəhirlidir məkanım, quzaylı aylarlar ola dərmanım. Əgər xəstələnsə qəddar düşmanım, istəmərəm olsun ölənim mənim. Aşıq Abbas Söhbətovun, aşıq Ağababanın, Ağabalanın, aşıq Baratın, aşıq Məmmədağanın, xanəndələrdən Habiləminin, bala qardaş kişinin, mərhumun öz qardaşı Tofiq Babayevin, bugünkü gün yenə o sənəti, o klassik muğamlarımızı yaşadan Eyyub Həbiboğlu, Kamandar, Salih, nəfəs alətlərin yaşadan Aşıq Məmmədağa ilə qolboyu məclislərdə olan baba əmi, Ağaverdi, Balabansı, Ağaxan, o kəndin doğulub boya başa çatan, musiqi xəzinəsinə zənginliyi gətirən insanlar. Çox gözəl, bu olan hamısında sizin sayənizdə də, yəni adları çəkməklə ruhlanmış olduq. İcazə verin, bir müdaxilə eləyəcəm. Səmai xanım, siz çox sağ olun ki, həm bir bacı olaraq, həm Məmmədağanın bir pərəstişkarı olaraq onun arxiv, xeyli arxiv də toplamışsınız. Sizin də öhdənizə çox böyük öhdəliklər düşüb bu arada. Amma bu kitablar onun yaradıcılığının bir qismidir. Mənim o kitabdan oxuduğum xatirəyə əsaslanaraq danışıram ki, onun həyat yoldaşı Qətibə xanım vaxtilə onun bir xeyli əlyazmalarını o vaxt ki Şirvan Aşıqlar Birliyinin sədri Hüseyn Arifə təqdim eləyib. Azərbaycan Aşıqlar Birliyi. Bəli. Hüseyn Arifə təqdim eləyib Azərbaycan Aşıqlar Birliyinin sədrinə. Amma sonra nəsə o çapa da getməyib və nəticə itibarilə də əlyazmalar da geri qayıtmayıb. Gəldilər bizdən apardılar onun arxivini. Bəli. Biz də inandıq da, verdik. Sonra düzü nə biz onun ardınca getmədik. Nə də onlardan bir xəbər çıxmadı. Və nəticə itibarilə xeyli itinə yazıq ona vəricək. Çox-çox onun arxivində hadisələrlə əlaqədar olaraq getmədi.
Ve belə də getdim. İndi mən özüm bəzi yerlərdən, Ələsgər Muzeyindən, nə bilim, başqa-başqa arxivlərə müraciət eləmişəm. Bəzi bir görüntüsüdür, o çirkidir, mahnılarıdır. Əldə etmişəm. Biz bilirik ki, Azərbaycan televiziyasının radiosunun qızıl fondunda Aşıq Məmmədağa Babayevin xeyli səs yazıları bugünə qədər də çox şükürlər olsun ki, saxlanılır. Amma görüntü olaraq bizim əlimizdə çox az material var. Səyərə biz daha çox onun ifalarını şəkillər çox, üzərində indi hal-hazırda təqdim edib və təqdim eləyəcəyik. Bəli. Müraciət etdim və mənə bildirdilər ki, özünü yorma. Onun artıq bir görüntüsü qalan bu Novruz şənliyində olan yubileydi, görüntüsüdür. Ondan başqa mən əldə etdim. Amma vaxtı ilə siz deyirsiniz, ümumiyyətlə, çox el şənliklərində, toy şənliklərində olub. Ola bilər ki, bu efir vasitəsilə də kimdəsə olmuş olarsa o arxiv olaraq Məmməd Ağa Babayevin görüntüləri onu yəni bizlə əlaqə saxlayıb çatdıra bilərlər. Mən, buyurun. Ki, siz bu yaq muğam məsələsinə toxundunuz. Bəli. Aşıq Məmməd Ağa yaradıcılığa iki dəfə muğamla gəlib. Və o muğamların bəzi sirlərini deyir, dinləyib feyzini cənnət alını, Kürdəmirli Əhməddə də əlini. Çağırdım Allahı, böyük xudanı, bildim telli sazı, çalasıyam mən. Deyərək, muğamların bəzi sirlərini Ustad Balabancı, mahir muğamlarımızın bilicisi Əli Kərimovdan öyrənir. Aşıq Məmməd Ağanın səsində ecazlı bir harmoniya var idi. Ona görə də o ağzını açdıqda, istər-istəməz millətindən, dinindən asılı olmayaraq, hər bir kəsi riqqətə gətirirdi. Aşıq Məmməd Ağa muğamları gözəl ifa edirdi. Bəlkə də bu qədim Şirvan ilində muğama olan məhəbbətdən irəli gəlirdi. Heç də təsadüfü deyil ki, aşıq havalarına muğam şirinliyi qatdıqda, Xalq onu daha da çox sevərdi. Daha sonra aşıq olmaq fikrində idi əsas. Aşıqlığın isə bəzi sirlərini o, Ustad Aşıq, 20-ci əsr Şirvan Aşıq müdürünün görkəmli aşıqlarından biri olan, deyir, mən Abbasam, cəhərlidir məkanım. Quzeyli yaylaqlar ola məskənim, əgər xəstələnsə qəddar düşmənim, istəmərəm olsun, ölənim mənim deyən, 20-ci əsr Şirvan Aşıq mühitinin görkəmli sənətkarı Ustad Abbas Cəhirlidən öyrənmişdi. Lakin buna baxmayaraq, Aşıq Məmməd Ağanın öz yolu, öz üslubu, öz dəsti xətti olmuşdu. Onun yolu bənzərsiz idi. Və eyni zamanda onun diapazonlu səsi ona imkan verirdi. Aşıq havalarının arasında muğamlar da edirdi. Hə, bu çox yaxşı haldır. Yəni, hər sənətkarın nəsib olan bir xüsusiyyət deyil. Mən istəyirəm ki, Ağa Murad müəllim, siz çox gözəl-özəl danışırsınız həmişə olduğu gibi, amma konkret məqamlardan danışaq. Gəlin, Aşıq Məmməd Ağanın deyişmələrindən söhbət açaq. Yəqin ki, bildikləriniz var. Ümumiyyətlə, bizim oxuduğumuz qədərlə onun üçün, tutaq ki, Qarabağ, Şirvan, Borçalı, belə bir bölgü yox idi. O, bütöv Azərbaycanı sevirdi. Ümumiyyətlə, sənətinə belə deyək, bütöv Azərbaycan reaksiyonundan baxırdı. Buyurun. Aşıq Xanış ilə deyişməsi, Babaxan Niyazlı ilə deyişməsi. Əzbərdən bildikləriniz var, ya sizin, ya Zəmər xanım var mısınız? O, özü dastan ifaçılığında deyişmələri, hərbə zorba, klasik qəhrəmanlı havacatlar üstündə, məsəl üçün, deyək ki, Küçəyirzə dastanında, səndən xəbər alım, ay, Küçəyirzə, Ərşin Xorzunun nə rəngi var, ağzını açanda nə deyib açar, nəyə bənzər, söylə onun həngi var, al cavabını deyim. Ay, dədə Yedgar, Ərşin Xorzunun ağ rəngi var, ağzını açanda Bismillah deyər, la ilaha illəllahdan həngi var. Bir də Samaya xanımın sözünə qüvvət, bizdən irad tuturlar sonra dinləyicilər, bizi seyr eləyənlər. Aşıq Məmməd Ağanın aşılıq sənətinin sirlərini öyrənmədə Aşıq Abbas və Aşıq Şamil Piriyevində, misilsiz xidmətləri olub. Və muğam sənətinə kamili yələnmədə Əli Kərimovun və Çox mahir muğamlarımızın bilicisi olub, Aşıq Şakir Hacıyevdə, Aşıq Məmməd Ağa Babayevdə Əli Yusuf Qəniyev olub. Bunu Aşıq Şəribət 80 yaşı var, o da təsdiqləyir, ustad sənətkarımız Ağa Kərim Nafizdə, Ağa Paşa Xəlilovda, Rasim Ələskərovda, bütün sənətkarlar. Ümumiyyətlə, hər sənətkarın özünü deyirlər ki, xüsusi bir havası olur, havacatı olur. Var idi ümumiyyətlə, Məmməd Ağa müəllimdə belə bir bölgü? Yoxsa Səmay xanım? Səyyarə xanım. Aşıq Məmməd Ağa gözəl şair olub.
çox gözəl bəstəkar idi. Muğamlarımızın bilicisi olub və ən əsası əsl aşıq idi. Kamil səs çalardı, dastanları məharətlə söyləyirdi, aşıq sayağı rəqslər edərdi. Oxumağı barədə də nə deyim, xalq artıq onun qiymətini. Əlbəttə, gəlin ilə sözünüzü istisdi kəsək. Bəlkə onun növbəti ifalarından birini dinləyək, hə? Səma xanım, etiraz eləmirsinizsə. Buyurun. Daha sonra söhbətimizi davam elətdirəcəyik. Deyirəm gözələ, sən görcək mənim taqətim, mən gedim qalmadı, sən gedim qaldı yağmam. Deyirəm qızacay, bax şuna nazənim, deyirəm qızacay, bax şuna nazənim. Yazıq canımı sən gedin almadı, ben gedim aldı, səhv əzana qurban yerim, deyirəm dilbərim ay. Dərdindən mənə müzürdən, sən gədunə bağla sinənə, söz düzülən, amman, amman, amman. Mən gədim dərdindən mənə müzürdən, sən gədin sinənə, söz düzülən, gələməz ləblərindən, qəsrə qəsrə süzülən. Mən dedim şəkərli, sən dedim bağlı ya, yedən dedim istansan gələn de bahar ay. Təhlükə sən gədun aşıq, təmənna yedin sən bəlkə, amman, amman, amman. Gədun bələyəy, nədurə bələyəy, vındəyəy, görükəy. Gəldim nə dura ilə bilərində valla görünən nə şan mənim, mənim, mənim. Deyirəm mən dedim Musa Rəbala sən dedin xaldı. Dedim gəlmilərə dey bu halı sən dedin küyləmə elim ahalı. Deyirəm yazın əşən girin saçı saqqalı. Mən dedim qaradı, sən dedin şaldı, ney ney, ney ney, əldin aldırma, əldin aldırma. Hay belə mən dedim qaradı, sən dedin şaldı, yerin almadın. Doğrudan da bu lent yazılarını izləyərkən burada başa düşürsən ki və əmin olursan ki, doğrudan da xalq bu sənətkarı sevirdi və bugünə qədər də bu səs, bu ifa xatırlanır, sevilir. Biz az öncə, buyurun Səma xanım, varsa düşüncələriniz, davam varsa buyurun. Şirvan çivar, şeir sənət yurdudur. Xəqanin nəfəsi bizim eldədir. Aşığı, şairi böyük ordudur. Bilalın xoş səsi bizim eldədir. Bu torpaqda yetişibdir nəsimi. El anan görmədim hadimiz kimi. Bu yerdə köklənib sazın köksimi. Şirvan şikəstəsi bizim eldədir. Məmməd ağa bu ulusun oğludur. Tutduğu yol Mirzə Bilal yoludur. Sinəm hikmət ilə, sözlə doludur. Aşıqlıq həvəsi bizim eldədir. Sizcə
düşüncelerimiz, ürəyimiz və istəklərimiz eynidirsə, hara getsək də, hardan gəlsək də, yenə üz-üzə gələcəyik, necə ki, artıq bu ana itibarən gəldik. Bəs edər verdiyim bu qədər göhvər, inci də çox olanda qədri itər. Aman, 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 küfrü zülfü salalım.